Stepanakert yox, Xankəndi. İvanyan yox, Xocalı. Şuşu yox, Şuşa. Bəlcor yox, Laçın. Martuni yox, Xocavənd. Qarvacar yox, Gəlbəcər. Mardakert yox, Ağdərə. Akna yox, Ağdam. Cırakan yox, Cəbrayıl. Varanda yox, Füzuli. Kovsakan yox, Zəncilan. Sanasar yox, Qubadlı. Arsaf yox, Qarabağ. BMT Təşkilat Edilmiş Şurasının Dağlıq Qarabağ münaqişəsi ilə bağlı qətnamələr. 30 apel 1993-cü 822. 29 iyul 1993-cü 853. 14 oktyabr 1993-cü 874. 12 noyabr 1993-cü 884 nömrəli qətnamə işğalçı tərəfindən yerinə yetirilməyib. Beynəlxalq ictimaiyyət 30 ildir Ermənistanın Azərbaycana qarşı işğalçı siyasətinə göz yumur. Bizim ordumuz mülki əhalini qətlə yetirmir. See, I'm here in Tartar. Behind me is unexploded 300 millimeter Snersh missile. And here, as you can see, lives a family. I think they're still at home. Biz agresör deyilik. Bizim işimiz haqq işidir. Biz öz torpaqlarımızın azadlığı uğrunda vuruşuruq. Qarabağ Azərbaycandır. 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 Qarabağ Azərbaycanındır.